Hər vaxtınız xeyir. Bu gün bir çox ictimai məsələni bir arada müzakirə edəcəyik. Bugünkü qonağımız astroloq kimi tanıdığımız Qoroskop qəzetinin baş redaktoru, tədqiqatçı jurnalist, eyni zamanda Avesta Şunas, Qarabağ qazisi Səbuhi Rəhimlidə. Səbuhi bəy, xoş gördük sizi. Xoş, xoş gəlmisiniz. Sağ olun. E, Səbuhi bəy, siz Mədəniyyət və İncəsənət Universitetinin aktyorluq fakültəsini bitirmisiniz. Ən azı aktyor olmamısınız və jurnalistliyə, jurnalizmə meyl eləmişsiniz. Səbəbi nədir? Sizə ki böyük sənətçilər dərs demişdi. E, əvvəlcə deyim, aktyorluq başqadır, kino aktyor biz. Hı -hı. Mən həm də kino aktyorluq bitirmişəm. E, aktyor olmamışam da deyə bilmərəm. Mən 5 il işləmişəm. Şo teatrında işləmişəm. Tiyatrat. Yəni sorğu götürə bilərsiniz rəhbərlikdən. Xüsusən də Yadigar Muradovdan ki ə e, nəcə aktyor olmuşam. Eee teatrdan ayrılma səbəbləri də deyim. Jurnalistikaya da gəlməmişəm. Elə bil uşaqlıqdan həm dram dərnəyinə gedirdim, həm e, rayon qəzetinə, yerli qəzetlərə yazılar yazırdım. Eee ikisindən birini oxumalı idim. Hətta müəllimlərim dedi, "Gecə jurnalistikaya, dedim jurnallıq mənim üçün daha asan olar. Öyrənməli şeylər aktyorluqda daha çoxdur. İnsanın başqalaşması, orada psixoloji məsələlər filan. Belə oldu. Gəlim yenə də e, birinci kursdan belə yenə də dərsəmə gedirdim, müxtəlif qəzetlərə yazılar da yazırdım. 94-dən artıq ştatda qəzetlərdə işləməyə başladım. Bozqurt qəzeti ilə başladım. Orda aparıcı jurnalistdən biri oldum. Yenə də fakfaklığına qalır. İnsanlar bilənlər bilir. E, və qurtardım 95-ci ildə e, sonra e, Şəhər teatrına təyinat aldım. Orda demək olar ki 5 tamaşa oynanırsa onun 4-ündə baş rolu və ya əsas rolu mənə verirdilər. Çünki mən Şəfiqə Məmmədova kimi Tuhanın tələbəsi olmuşdum. Ondan sonra Şahmar Ələkbərov, hamsı xalq artistləri və Şahmar Ələkbərov dünyasını dəhşəməndən sonra Fuad Polatov axıra qədər bizə dərs dedi. Əsas da bizdə o danışıqda Gülşad Başıyeva. O, o bizə dərs deyirdilər. Ən sevimli müəllimlərimizdən biri olmuşdur. Və görədim teatrda işlədim. Hər halda narazılıq olmadı. E, təzə götürəndə teatrda 3-cü dərəcəli aktyor deyirlər. 1 il, 2 il keçir, özün doğrusansa 2-ci dərəcəli, 3-cü dərəcəli, e, sonra 1, sonra V şik kateqoriya deyirlər. Ali e, belə deyim, üstünü. Ondan sonra keçird artıq aməktar artist məsələsinə. Mən 1 ildə 3-cü kateqoriyadan e, ali kateqoriyaya götürdülər. Ha. Çünki yük də oradan düşdü mədə idi və belə deyə əməhdərarçıya az qalır. Amma bir şey var da e, bizdə komediya oynayanda görürdüm zal doludum. Amma biraz vətənpərvər, e, biraz o belə deyim, fəciəvi, tutaq ki, Qarabağ haqqında müharibə tamaşası oynayanda, əsl tamaşa göstərəndə e, tamaşaçılar az olurdu. Və bir dəfə bir tamaşa Bu neçə illər idi? 95, 9599 və Hı -hı. bu aralıq Amma 99-cu ilin sonları idi. Bir tamaşa oynadıq. E, Fransa əsəri idi. 2-ci e, Dünya müharibəsindən sonrakı dövrə, yəni müharibənin vurduğu əzablardan, ailə fəcialarından gedirdi. Orda da yenə əsas rolu oynuyurdum, naməlum şəxs. Yəni sona qədər bilinmir bu hardan gəlib, hara gedir. Gəl, yəni yük onun üstündə idi. Və biz e, təxminən o tamaşanın hazırlanmasında bir 20-yə qədər adam iştirak elirdi, amma tamaşaçı 7 nəfər gəlmişdi. Ha. E, yəni aktyordan tamaşaçı daha az olanda o biabrçılıqdır. Amma 1-2 gün qabaq Qafqaza aid biraz da o Ləzgin ka e, ritmi altında bir komediya oynadıq. Gözəlləri necə qaçırırlar. O da tərbiyə və əhəmiyyətli idi. Orada da baş rolu, yəni Avşada birinci məmədim yazılırdı. E, zal dolu olmuşdu. Hətta ayaq üstü olanlar da vardı. Amma 2 gün sonra bu tamaşanı oynayanda cəmi Yeddi nəfər gəldi, mən dərhal getdim istifa verdim. Bu deyim. nə ilə əlaqəlidir? Sizcə bilirsiniz, o illəri niyə soruşdum? Çünki müharibənin bitməy, yəni 94-də atəşkəs imzalanmışdı. Çox ağrılı illər olmuşdu, həqiqətən. Doğrudan da, məsələn, o illərdə ə, ümumiyyətlə belə deyim də, bizim ki, Qarağəhə aid filmləri də var axı baxa bilmirsən ona. Məsələn bir yalan filmi var. Doğrudan da ona baxandan sonra insana lazımdır ki, bir həftə özündən onu nəsə çıxarsın də, sanki bütün ağırlıq ıı, çökür. Söz vaxtı yoxdur musunuz? Görünür yaşayanlar nədir? İndi görün yaşayanlar, nə? yəni bunu Hı. uzaqdan uzağa, gendən havası dəyəndə insan belə hiss eləyirsə, düşünürəm ki, onunla bağlıdır. Yəni illahda, yəni ağrısını görmək istəmir. Doğru onu deyilsin. onu götürə bilmir. A, doğru deyirsiz. Bax, mən e, hər şeyə ammiyatda, dünya yaranandan dualistik yanaşma var, ikilidir. E, hər bir şey ya müsbətdir, bizim verişdə müsbət istəyən yanaşa bilər, Hı. mənfi də yanaşa bilər. Kim nə axtarır, ondan gedir söhbət. Mən əvvəl düşündüm ki, Bu məhəl, bu gündə elədir, müharibə olub, itkilərimiz olub, torpaq itirmişik. Niyə görə insanlar ancaq komediyaya qaçır? Adi telefonda, internetdə görürlər tutaq bir polis gedib qara ilişir, yıxılır da, sürüşüb yıxılır. Milyonlarla adam bir-birinə ötürüb baxır. Axı əsas şeylərə niyə baxmırlar? Sonra fikirləşdim, insanlar o qədər o dərddə yüklənir ki, yarası qaysaq bağlayıq istəyir, biraz ondan uzaqlaşsınsınız demiş. Biraz o ıı, qırışıq açılsın deyək də. Hı -hı. Ona görə biraz o komediyalara meyllidilər. Ona görə bu gün o komediya bazarı, nəinki doğruçu komediya, hətta o şou bazarına daha çox meyllənirlər. Biraz o ciddi şeydən unutmaq istəyirlər. Unutmaq yoxdur. Daha çox yükləmək istəmlər ki, daşıya bilmərlər. Adət e, bu müharibədən sonrakı dövrdə biraz o dərtdi şeydən danışanda, xocalandan danışanda deyir, sən Allah yaxşı şeydən danış istəmir qulağısı. Amma bir gülməli bir şey deyən kimi hamı bütün hər şeyi atır qulağısı. Bunun da yəqin obyektiv Bu, səbəbləri şeylərdi, də var, bəli. obyektiv səbəbləri də var. E, yəni ki ondan oldu, amma mən özümə sıxışdırmaq. Əlbəttə, aktyor üçün çox çətin bir. Bax, e, məndən oxuyub Rafael İskəndurov, Coşğun Rəhimov, Azəraxşam, Meyxanaçı Vüqar, məsələn, bizdə e, bir qrupda olmasaq da, o bir qrupda e, Tünzələ Əliyeva, Topuş Bacı oxuyub. Məsələn, Tünzələ elə bir nə qadın obrazı yaradırdı ki tələbə vaxt hələ bir faciəvi ana qobruca ilə yaradırdı ki mən deyirdim e, münevver kəlan tərlidən də nəsibə ceynalovdan da daha güclü bir sənətkar parlayır amma onu gətirdilər çərçivəyə saldılar topuş bazı topuş bazı biraz da ləhcəylə filandan e, o cür sənətkar getdi yax da coşdu tələbə vaxtı çox əziyyət çəkdilər teatrda gənclər teatrında işləyəndə çox əziyyət çəkdilər rafael də coşdu hamımız ee bu getdi birisi də Afsiyan dişdiib, e, Rafael nə bilim e, Azər axşam mən gedirdilər, nə bilim klon gedirlər, çosa keçəl. Hamımız gedirdik. Çünki dolanışığı yox idi. Mən deyirdim, Coşkun Azərbaycan Robert Denier osudu. Coşkun ən azı Fuad Poladov kimi bir sənətkar olur. Həm gözəl rəqsi var, kişi rəqsi. Həm gözəl oxumağı var, boy, buxun, səs təmiri, obrazlarda müxtəlif o fərqlilik yaratma. Amma ee sanki bazar onu çəkdi özünə, qadın paltarında, qadın obrazları biraz da e, hələ indi düzəldi, ədəbsiz ifadələr istifadəmək, plan e, bu cür obrazlardan ancaq bazara, belə şou bazarını işlətdi, amma o daha böyük olardı. Biraz o, o, çox problemlər var. indi yer yercə danışarıq o barədə. Elə filmlə gedirik deyə filmlən yenə sualımı verim. Bizə son illər serialların sayı artıb. Filmlər də var. Say seriallar qədər olmasa da amma ə, var. Baxırsınızmı ümumiyyətlə serialları soruşuram. Yəni filmlərə baxmalı. Mən təbii ki, sənəd qurtardığıma görə tələbə yoldaşlarım birdən deyir biz təzə serial başlamışıq. Baxaq. İnandırım sizi bəzən içindən o cərəfə gedə bilmirəm. Tam baxdılarım da var. Görürəm maraqlıdır. Amma ə, biz də çatışmıyanda yəni cora gəlirik. Aha. E, mən o Türkiyə cəmiyyətinin içində çox oluram və e, hətta orada o kino çəkən e, rejissorlar bizim bir vaxtlar e, Qara Skop qəzetində məqalələr verdilər. Bizdə kinoda, kinematografiyada demokratiya yoxdu. Baxın, e, əvvəla aktyorların seçimində çox kobud səyləncər var. Kimi görsən deyir, mən seriala çəkirəm, amma heç bu adi ifadəni işlədə bilmir. Bəzən sual verirəm. Derim adı vurğu işarələri var da, mən səni sevirəm sözü, mən səni sevirəm. Yəni başqası sevmir məni, mən Hı. səni. Mən səni sevirəm, yəni ətrafımda tutaq ki, qızlar var, amma səni sevirəm. O vurğunu vurma. Hı. Mən səni sevirəm, yəni sənə sadə münasibət bəstəmirəm Hı. sevgi. Bax bu adı məsələn mən səni sevirəm sözündəki o vurğunu dəyişəndə nələr alınır? Bizdə nə vurğu var, nə ifadə var. Aktyorlar bir-birinə baxmır, yerə baxıb danışır. Və yenə deyirəm, Türkiyədə göstərir türmə həyatını gerçəkləyir. Göstərir, məsələn, İstihbarat başkanı sən demə xarici işləyirmiş, xəyanətçidir. Bizdə məğer bir cədənə serialda deyə bilərik. Bu obyektdə bir dənə icra başçısının oğlundur. Heç hansı rayonu deməsən belə, ona imkan verməz də. E, başqa şeylər də var. Orda e, reallıq. Məsələn, gülürlər bizə ki, deyər küçədə və bizdə atışırlar tapancan. Axı bizdə o şeylər yoxdur. İcraqadqa da gətdirə bilməzsən üstündə. Yəni nəzarət var. Keçəkdən də nəzarət olmaq yaxşıdır bizim kimi yeni yaranan, yeni qurulan dövlətlər üçün. Bəli, biraz da belə. Qarşı... İstanbulda, İstanbulun tamam. müəyyən bölgələrində günün günorta çağıdır, hər axşam bir də görsən, harasa bir atışma gedir, ya polislə, ya öz aralarında. E, Moskva kimi, yaxtdan bəzi e, kriminal şəhərlər kimi, bilisən ki, burada mümkündür. Məsəl bizdə avtoritet deyilən Belə deyim, ananə yoxdur demək olar ki. Amma kinoda görsən Doğru. göstər. Türmən için göstər. Oradakı əzlaqlıq, məhkəmənin əzlaqlığını göstərir, saxtakarlığını pulşdır. Amma biz də onu eləyə bilməz biz də. Bizdə o Sovetdən qalma biz ənənəni sanki davam etdirirlər. Bu da tamaşaçıya xoş gəlmir. Axı belə deyil. Necə də bu açıq görək. O kinoda nə vaxt demokratiya olsa, mən tutaq ki, bir film çəkərəm. Mən hətta bir dəfə sosial şəbəkədə yazdım ki, mən reytinqi Gladiator filmi qədər, yəni o sətkidə deyil, o janrda deyil. Qladiator qədər reytinqli dünyada ola bilənmir film çəkə bilərəm. Cəmi 3 milyon dollara. Halbuki 103 milyona çəkiblə Qladiatoru mövzum demədim. Diyim aktyorlara mövzum seçin hər tərəfdən adamlar çıxdı müəyyən fotlardan nə bilim ayıları gətirdilər deyir yo plan aktrisa çəksən plan axı mən mən seçmirəm mənə lazımdır qışın soyuğunda bax bu günkü yanvarın sonlarında çayə o aktrisa qaça qaça içindən keçib orada tutaq keçsin o tərəfdə nəsə göstərdim bizdə yoxdur bizdə göstərirlər xocalıdan ya qaçğın o əsirlikdən filmlər göstərirlər qızların kosmetikası, dırnaqları yapışdırma dırnaq, kosmetika və falan. Əsirlikdə olan elə olmuş, saçları daramış, amma tutaq ki, Hollywoodda, yax da Türkiyədə ən gözəl aktrisa da palçıqa batıb, üstü gözü pis vəziyyətdə çırılmış paltarda olur. Bizimkilər özünə yaraşdırmır. Deməli aktrisa deyil də əslində. Çünki a, yox, öz peşəsini sevən, nə olduğunu bilən e, insan. Aktrisalar var, şərait gərək e, e, yaradıl Baxın, e, e, bütün seriallar elə olur. Bax, bir vaxtlar iç türkən seriallara baxan yoxdu. Amma indi bu gün Braziliya, Meksika, Pakistan, nə bilim ərəb ölkələri oturub baxır bir bütün... təşkilat serialı gedir. Bir təhsil serialı gedir. Hətta Putin tapşırıb ki, bunu tərcümə eləyin, verin. Amma, e, bax indi 100 dənə serial gedirsə, o tərəfin də deyək də e, o dualistik Hı -hı. yanaşmanın o bir tərəfini hələ təzə formalaşır. Hələ yaxşı pul yoxdur. Günə 10 manata seriala çəkilməzlər ki, Məsələn, mən bir rejissoramsa, çabax bir film çəkmək istəyirəmsə, baxıram filan A serialında bax bu aktrisa yaxşı oynayır. Mən onu götürüm. B serialından bu oğlan pis yaratmır. Bizdə bədərbəxçilik doğru ki, uşaq aktyorluğu yoxdur. Hamsı da məşhur uşaqlar gətirə, həm də reklama filana O, uşaq yox faydası yoxdur. Ana, ay ana, bax belə Hı, deyir. Öyrüb ki anasını. Bu anası. nə ilə əlaqəlidir? Məsələn, siz Türkiyədən danışdınız. Türkiyədə belə bir şey var. Bütün məktəblərdə teatr səhnəsi var. Orda ən azı uşaqlar, nə bilim, ildə 1 bir dəfə, 2 dəfə, neçə dəfə, bəlkə də daha çox ıı, tamaşa qururlar oynayır ikinci dəfə. Oynayırlar. Oynayırlar. Yəni burda əməlli başdı aktyor kimi öz rollarını hazırlayışırlar, oynayırlar, onlarla müəllim işdir. Yəni bu hopur da bir var, məsələn, bunu 6 yaşından başlayasan bu işə. Bir də var ki, sən 26 yaşında qərar verəsən ki, mən gedim hansısa seriala çəkilim ya da sadəcə İncə Sənət Universitetini bitirmək belə. Bəs eləmir axı bu eləmir. istəyir ki, işləyəsən, daim işləyəsən. Hətta məsəl aktyorlar ə e, belə deyim də jurnalist qada müəyyən qədər bağlanır nitq sahəsində ki, güzgünün qabağında dayanıb danışmaq lazımdır. Çünki öz hərəkətlərini görürsən və orada öz qüsurlarını görürsən, ona görə verirsən. Eləcə də aktyorluq təbii ki, bu sadəcə aktyorluqdan bir nişanədir e, jurnalistika üçün. Amma Azərbaycanda niyə məktəblərdə məsələn, bəlkə məktəblərdən başlasın ki, teatr səhnələri qurulsun, ən azı 2 dəfə. Bizdə ancaq şey var. E, çalıb oynamaq var. Şey. ə əylənmək, yəni Novruz bayramında o, o səhnə deyil. O səhnə kütləvi səhnələ deyilə bilmir bir ben. şeydir və o da ağır işdir. Amma o olmur. E, o da yaxşı deyil. Sovet dövründən qalma Novruz bayramlarında baxırıq, bir fəqri bir şeydir. Bilsən ki, kiosqa çıxacaq, 2-3 dənə bindipaltarda qızlar e, beşi bu tərəfə gedəcək, oğlanlar bu tərəfə gələcək. Bir-iki dənə də e, o dədə qorquz gəlib bir-iki söz deyib gedəcək. Bir fəqri maraq yaradır. Ona görə orada özlərini can fəşanlıq edirlər, heç kim baxmır. Burada kimsə yumurta döyüşür kimsə nəvin paxlava yeyir. Fikiri çəkən yoxdu ki, bir əlində paxlava yediyi yerdə yarımçıq qala nə gözəl elədi. Kəndirbaz elə orada oynayır, heç nə yoxdur. Bu köhnədən qalma demirəm. Modern üslub yaxşıdır, amma köhnəylə bir vəhdət yaradır. Hər dəfə insanlar yenilik istəyir. O aktyorluq məsələsinə gəlincə bizdə bax bir şey deyim. Şin dərin siyasi birisi də o filmi. Evet. O film Elə Çox bir, ağır filmdir. O filmdən sonra, eee, İsrailı dövlət kimi tanımayan bir 40-a qədər dövlət onu tanıdır. Köçəri filmi var Qazaxstanda çəkildi. O cür dəhşətli 10 prezentasiyasında da, yəni təqdimatında ə, Onun ə, deyəsən özünə baxmışam, proyektinə baxmışam. Ssenaristini Rüstəmbayov yazmış. Təsəvvür edin. Eee, o film Nümansə olmandan sonra e, Nazarbayev ağlayara gəlib müxalif fikirlidir orada partiya sədrləri, hakimlərcə olub qucaqlayıb deyir biz nəyə qırdığın edirik də. Gör biz hardan gəlmişik, tariximizə bax biz də burada deyirik, mən gəl iktidara, sən gəl biraz da azadlıq vermişdi, biraz da müəyyən, yəni kinonun təsiri, təsiri oldu. Təsiri çox güclüdür. Aprel döyüşləri haqqında ermənlər 4 film çəkdi. Hətta on birini kan festivalına yolladılar. Amma bizdə yoxdur. Mən kimsə etiraz eləsə də Bunun səbəbi nədir? Etiraz... Zə... Maliyyədirmı doğrudan da? Çünki danışan kimi deyirlər, ona güclü pul lazımdır. Doğrudan maliyyədir. Yox, bizsiz bəziləri etiraz eləsə də düzdür. Adi kameranı götürüb bir 10 dəqiqə nəsə çəkmək əziyyətdir. Doğrudan əziyyətdir. İndiki dövrdə çıx, get, təbiət koyundan nəsə çək, oğlanla qız danışır, onun çək, əziyyətdir. Amma Mən bir o sənətin içində əsas iqtisacım olduğuna görə deyim ki, ciddi filmlərimizdən Fəryad filmi Ən. komediyadan da bəyin oğurlanmasından sonra Azərbaycan da ideal səviyyədə film çəkilməyib. Çox qüsurlu, yalan palanla doludur. Bunun səbəbi odur ki, bax mən səbəb olaraq tutaq ki, e, mədəniyyət naziri olsam, yəni o səlahiyyət məndə olsa, mən nəyi çəkərəm? Mən indi sizə danışdığım narahat eləyən məsələlər. Ya da bir nazir olsam, bir məmur olsam, nə çatmır onlara eləyərəm. E, məktəblərdə aktyorluq, necə ki, psixologiya, e, belə deyim, bölmə açıblar. Guya heç psixologiyanın p hərfinə bilməyənlər gəlir orda görə uşaqların qulağının yoxluğu, qızların saçının yoxluğu gör psixoloqdur, amma ştatə yazılır. Məktəblərdə dördən də formal da, bir şeydir. E, formal yana? bir şeydir. Statistika doldurmaq üçün. Dördən də dram dərnəkləri yaradaraq doğrudan da nə bir tutaq küçə futbolu yaradıram. Uşaqlar maşının əlindən küçədə futbol oynaya bilmir, sonra deyir niyə futbolumuz geri qalır. Bunların hamısını yaradıram. Amma kimsə tutaq ki ən yaşdır, daha çox şərab evləri açacaq. Kimsə tutaq ki, e, nə bilim, rəqslərlə üstünlük verəcək. Kimsə restoranlar istəyəcək, çox olsun. Kimsə e, nə isə o demək istəmədiyim, amma bəlli olan bəzi şeylər e, obyektlər açılmağa çalışacaq ki, insanlar reşik şirkətə daha çox meyllənsin. Bu da o lazım olan o kino sahəsinə, teatr sahəsinə, eee, belə deyim, sərmayə qoymalı olan adamların olmamasından irəli gəlir. Bəsit təfəkkür. Bax, mən 2014-dən Ankara Azərbaycan Teatrı yaratmaq üçün çoxlu adamlarla görüşürəm. Burdan məni olurlar, təsəvvür edirsiniz. Dedim, Yerevan Azərbaycan teatrı var. Zəki Tiflis Azərbaycan teatrı olub vaxtda. Hətta Təbriz, hətta mən sonradan eşitdim, sən demə bu Tükməristanda da Azərbaycan teatrı olub, Özbəkistanda da vaxt ilə müəyyən qədər olub. Çox Afqanistanda belə dərnək şəklində xalq teatrı olsa, Afqanistanda o Ankaradan niyə olmasın? Yəni Ankara tam olmasa da Qars, Iğdır, Azərbaycan şəhərləri, Ərzurum, Ərdahan və s. orada niyə yaranmasın? Amma burdan istənmirlər. Bəs belə şeylər var. O, milli gündürünle? ruhu bax e, bu il köhnə 26lar bağında e, orada Nuru Paşaya yani. Nuru Paşa Sahil var, indiki Sahil bağında Nuru Paşa heykel qoymaq istəyir. O nə qədər insanlara mənalı oldu. Yəni milli olmayan, hər kəsin ürəyində tutaq Nuru Paşa eşqı var. Amma onu qoymadılar ki, milli kinomuzun Mən vallar Özbək, Qazaq filmlərinə baxanda xəjalət çəkirəm. Hollywoodun ən güclü aktyoru özü də mən orijinal dildə baxıram, Qazaq dilində tam bir az çətin başa düşürəm, amma Özbək, Türkmən dilləri tər təmiz. Tər təmiz an, anlaşılır. Sadəcə bir az adam dinlədikcə qulaq öyrəşir. Doğrudur. Baxırsan gözən elə filmlər çəkirlər, amma bizdə yoxdur. Demirəm komediya olmasın, komediyada yaxşıdır, yeni-yeni sənətkarlara da e, yol açmaq landır, amma birdən elə sujet qoyur, ssenari yazan yoxdur. Bax bir dəfə tələbə vaxtı idi. Mən kino studiyada bir filmin probuna çəkildirdim. Nəsə keçə bilmədim. Ha, hə, boyuma görə uyğun gəlmədi. Orda mən köhnə ssenarilərə baxdım. Yazıcı Anarın, Ramiz Rövşənin, İsmail Şıqlının o vaxtdan qalan. Orda kino ssenarilər atıblar, ora hələ təsdiqlənməyib də. Dirdim, "Ay bu Lap Hollywood kimi". Ramiz Rövşənin məsələn bir dənə ssenarisini gördüm. Çox unutmuşam. Söhbət 95-96-dan gedir atarlar. Amma baxırdım orada yeni məsələn tanımadığım müəlliflərin yazıları var, ssenarilər var, kino ssenarisi. Hmm. Onu bu gün məsələn əgər dağıtmıyiblərsə, dərbedərləmirblər. Onu çıxardıq, bu gün onu çəkmək olar. Aktyor, bilisiz, ola bilər baş rol məni qan eləyən Azərbaycan da yoxdur. Türkiyədən ya tutsa ki, Hollywooddan bir dəfə gətirərəm, başqa yerdən gətirib. Onun üçün maliyə lazımdır. Ha, aktyor niyə yoxdur? Yəni İncə Sənət Universitetinin də aktyorluğunu bitirənlər var da. Var, çoxdur, amma Yəni biz niyə görmürük onları? Göstərmirlər çünki. Yox, o aktyorda günah yoxdur. Aktyor elə e, dəyişə bilər ki, sadəcə onu yetişdirmək lazımdır. Sadəcə gəlir deyir, günə 10 manat burda gəlirsən mən də neçə dəvət edə bilərəm yox mən də kurslara də rast gəlmişəm elə belə ki teatr e, kinoteatra gedəndə Nizami kinoteatrına orada yazıb yapışdırmışdılar ki e, aktyorluq kursu neçəsə həftəlik idi onda baxdım ki belə yəni doğrudanmı bu iş bu qədər asandır Asan ki deyəndi, mən gedib 3 həftəyə 5 həftəyə aktrisa ola bilərəm bir ingilis dil mütəxəssisi var idi mən dedim ingilis dilsiz necə öyrədəciz deyirdi mən ingilis dili bilənləri öyrədirəm Yəni, i̇ngilis dili bilənlərə ingilis dilini yəqin ki, ot dairəni ilə öyrənir. O elə hər e, yerindən duran gəlib orada deyə bilmir. Mən o redaksiyamız olan bir yerdə bir aktyorlu kursu açılmışdı. Deməli 6da 7 -da oxuyan oğlan qızlar gəldi. Orada bir kişi var, ümumiyyətlə tanımıram. Deyirdi ki, mən rejissoram falan filan. "Haz tamamışlar qoyumsuz" deyirəm. E, deyir, "Yox, səhnəciklər qoymuşam." Deməli uşaqlar gəlməzdə ilk gündən nəyi məşq edirdi? Məndə sığar ki, cəhan, mən bu cəhana sığmazam. Ax o uşaq oradan başlanıq təbii ki, düzgün deyir. Bir ünsiyyət yaratmaq lazım. Göz-gözə baxıb bizim aktyorlar danışmır. Bir avurtçuluq odur. Yəni təbi, türk seriallarında adi ən epizodik rolda o qədər yadda qalan olur. O adi baxışı filan. Baxırsan, bir də bir şey var. Türkiyə bir neçə çəkiliş meydançasında olmuşam. Orda Hər kəsin öz işi var. Bir paltar tikəndisə, cırılsa tikəndisə, o gedib daha bir dənə ışığı belə tut, nə bilim, o dəqiqdən çıxardılar, cəriməliylər. Yəni hər an öz işi var. Mən qırım yoramsa gedib daha orada kiminsə əlində qılınc düşdü yeri onu götürüb verdimsə, e, o yandım da belə də. Hər an öz işi var həm vaxtlı vaxtında, həm bir elə bir yeni bir gün. Biz sistem kimi hə, sistemdir, amma bizdə hı. yox. Bizə deyirlər ki, falan kəs yoxdur bunu belə elə, nə bilim, e, bir dənə bu kameranın nəmsə sürür halbuki bu akdiyordu. Bir dənə qadasını alım deyib, bəs gəlməyib də oğlan, nə bilim, e, filan olmur. Belə belə bir şeydir. Biraz o uşaq ki idmana, digər sahələrə, bu şou verilişlərə e, buraxılan o sərmayənin onca faizi kinoya buraxılsa və doğrudan da obyektiv olsa tapşırıqla yox. Ədris Gəndərov rəhmətli yazdıramadan ona görə çıxardılar və tamaşalarda aktrisalar təyin eləmək istəyəndə deyir, Macaristan zərh vurmuşlar ki, filan rola filan aktrisanı yazdır. Axır deyib bəstirində deyir. Mən bilmirəm kimin qabında nə var, hansırola kimi uyğundur. Orda elə həmin o aktyorların imzası ilə onu oradan çıxartdılar işdən. Gəldi kinostudiyam əksinə, kinostudiyada onda ən milli filmlər həmin vaxta gildi. Bir dənə erməni işçi saxlamadı orada. Deyir, ora Azərbaycan film yazır, armen film yazılmayıb gedin ora. Yəni hə, tər təmiz. Ə, ə, tər təmiz eşitmişəm. Hə, tər təmiz təmizdədir. Yəni e tapçılıq falan deyirsən, əladır sənin, 100 min verir dövlət. Mən də 200 min verim bu aktyor sancı. Səndən nə, nə gedir? Görsün. Ona görə o da deyir 200 min onu öyrədirlər insanı, öyrəşdirirlər. Deyir 200 min durduğum yerdə pulu gedim, özümə ev-meşim yoxdur, ev alın, falan eləyib. Həçi bununla bir təyyarə ola bilər. O söz var. Deyirəm sən nə qaz əlacaqsan bununla? Ney niyəcəksən? Ortaya nə qoya biləcəksən? Yox bir Hollywood-a gedəcəksən. Ayaz Salayev o Yarasa filmini diplomatda O da bizə yergämiş sanki yəni, kino şunasından, Həmid Ömərovada o da dərs deyib. E, diplomatında o lentləri bütün o Avropanın öz cibinin pulu ilə oradan-buradan köməkləşib e, gedib oralarda göstərirdi. Amma başqa yenə deyirəm, Aprel döyüşlərinə aid yaxşı da çəkiblər. İndi kimsə xətrinə deməsində. Ermənlər 4 filmlə bu konf festivalına verliklərini mən bir tamaşaçımdır deyirəm, Azərbaycan türküyü ya düşünmən mövqeydə olan adam kimi deyirəm elə çəkiblər ki, bir anlıq deyirəm, bu Ermənlərə niyə bu zülmü veriblər? Yəni inandırıcı çəkilə. Bizdə niyə çəkilmir? Xocalıdan film çəkilib. Məsələn, çox heç xoşuma gəlməyən Xocalı. Çox qəlak bir filmdir. Ə, e, tamamilə plagiatdır və çox saxtadır. Nəinki Xocalı 20 yanvardan çəkilən ə, filmdə eləcə. Yəni tamamilə Xocalı, Xocalı da olan qızı çəkdikləri filmi deyirəm mən hələ. Heç birində orada olub, başını müsbətə gəbsən, onu ekranda göstərə bilməzsən axı. Hı. Yəni niyə belə çəkilməlidə? Həmin obrazda olan bir adamı hə, hardasa bir rol vermək olar, nəsə bir qışqıran yerdə balaca epizod, hörmət mənasında. Amma caş e, də bilmir, o qlavlit deyirlər, ola aktyorları, aktrisaları seçən. İndi demək olar ki, kino prob yoxdur ki sınaq çəkilişi ola baxaq. Bəlkə də ən çox o siz deyirsiniz, məsələn bir e, film ya da serialın çəkilişə başlamasına onlar 3, 5 ay, 6 ay, bəzən 1 il aktyor, aktrisa, yəni e, komanda yığılırlar ki, bu uyğundur, bu uyğun deyil. Bəzən daha yaxşısını tapanda artıq məsələn adam gəlir başqa rol üçün. Çünki deyilər, pul verilir. Dərs bunu altın belində belə o, o. Ərtuğrulda ata minə bilmək ə, üstünlükdür. Ə, o, Türkiyə, ə, o, quruluş Osmanlıda, orada nə qədər aktyorların barmaqları qırılıb, çıxıb, əzilib, hə. bu indi filmdə biz görürük yığılma, amma alınır. o qədər o təpələrdən çıxanda yıxılırlar, atlar xəsarət alır, filan olur. E, bunu gərək, nə bilim, özə o bayaq dediniz 6 e, aktyor kursları, orada 6 aydır. E, o ingiliscə dediyim kimi aktyorları öyrədirlər orada. Bizdə biraz Stanislavskidən qalma, o da yaxşı sistemdir amma biraz köhnəlir, indi qəbul eləmir. E, biz bir dəfə e, Şəfiqə xanımı aparmışdı tamaşiyə. Köhnə aktyorlar oynuyurdu. E, o Muhtarov, e, Sura, Leyla Bədrbəli filan. Məsələn, orada deyir, "Dayan, yox, istəmirəm." Ah, belə eləyəndə indi o qəbul olunmur də. O Pafos teatrıdır də danışırsan. İnanmıram onu amma indi deyirsən nə danışırsan mən inanmıram. Biri sadi danışırsan hamı təbi baxır. O amma indi bizdə oynayana bir az yer yox. Deməli belə. Axı sən həyatda elə demirsən, səsin dəyişmirsən. Normal oyna, təbii oyna. Bizimlə danışsam təbii danışıram. Biraz da fərqlidir mənim. Məsələn, teatr aktyorları ilə, aktyorluğu ilə daha doğrusu, kino aktyorluğu məncə o dediyiniz pathoslar teatrda müəyyən qədər keçir. Çünki səhnə onu. Məsələn. Amma kinoya keçəndə o çox bayağı görsən. Teatrda onu ötürmək olur. Baxırsan, xoş gələ bilər ya da ona fikir vermirsən, xoş gəlməsə də, amma kinoda onu görəndə evində oturursan və kimsə ilə danışanda bir də hər ıı, ölkənin özünə uyğun. Məsələn, bizdə ee indi təzə başlayıblar, e, təzə yox, bir xeyli vaxtdır evdə ayaqqabı ilə gəzməyə. Ancaq bizim ölkəmizdə varlımız belə evdə ayaqqabı ilə gəzmir. Çünki o biz tamamilə fərqli baxırıq da evdə ayaqqabı ilə gəzmək olmaz. Birmənalı olaraq belədir. Bunun kasıbçılığa və varlılığa daxil yoxdur. Təbii ki. Yoxdur. Ə, belə çəkəndə insana qıcıq gəlir. Hətta Türkiyədə belə onlar bir serial çəkmişdilər. Dedilər ki, nəhayət dedilər bir villada ayaqqabını çıxarıb ev tərlikləri ilə gəzən serial gördük dedilər. Yəni birbaşa da çünki xalq böyüklük, toxluqla odur. Yəni ayaqqabçısını məsəl hansısa kənddən çıxan bir insan lap varlansa belə Bəyəm evində ayaqqabınla gəzə bilmərəm. Yox, burada yenə o dualizm söhbətinə gəlib. Avropada təhsil alan gənclərlə tez-tez söhbətim düşür. Hı -hı. E, i̇ki ildir, 3 ildir orada oxuyurlar, artıq bəyənməmə ittihaları, ittihamları ilə irəli sürülür. E, Aktyorluq oxuyurlar. Aktyorluq yox. Ümiyyət, ümiyyət oxuyan. E, Bilirsiz, e, hər bir mentalitet, bir dövlət kimi götsə, öz sərhədləri var. Hı. Tutaq ki Avropa Almaniyanın öz sərhədləri var, Azərbaycanın öz sərhədi var, tutaq ki İranın öz sərhədi var. Öz hə, amma bunlar deyir ki, siz gəlin bizə tabe olun, bizdən nə cavar elədir. A amma deyirəm, heç olmasa desə müştərək bizdə o e, mentalitetdən gələn o milli şeylər var. İndi e, siz də pis düşünə bilərsiniz, mən də. O asandır. Məsələn, Avropada hər şey sərbəstdir, tutaq ki Amma biz onu söymürüksə, söyüşü işlətmiriksə, ədəbsiz fazi işlətmirsə, deməli bu bizim iradəmizin güclülüyüdür. Elə nə istəsən eləsən, o o da nə zamansa gəlib bir faciəyə çıxır. Bir az insan özünə dərdan da sərhədlər qoymalıdır. Fikri azadlığı yaxşıdır, amma müəyyən sərhədlər qoymalıdır. Burda da oğurlama, e, bax məsələn, tutaq ki, mən gedirəm İngiltəriyə, qayıdanda bəziləri deyir, "Orda təsir necədir? Bəsdir orada üns internetin sürəti necə? Biz bəs deyirəm orada qızlar necədir? Çox sərbəstlər. Yəni hər hansı öz yanaşması var da. Amma ə, mən həmişə deyirəm Avropa inteqrasiyası gözəldir, amma gəlir orada kanalizasiyadan getməyəsən. Ali tərəfdən gedəsən, maaş tərəfindən gedəsən, təhsil tərəfindən gedəsən, sonra oğlanın, qızın bir yerdə gedib içki çəkməyə, siqaret çəkməyinə keçəsən. Amma birinci bu təbi təməli olmalıdır da, bir təhsil, səhiyyə, məaş məvacib onu dəyərləndirdin sonra keçəsən o birisində siz çox gözəl vurğuladınız o məsələni bir məsələyə də mən toxunum yəni o deyir ki Avropada söyüş söymək doğrudan da onlar gedib yəni burdan gedənlər ya da oxuyanlar olsun akademik mühitdə o cür şey yoxdur tamamilə mədənilər hətta professorlar müəllimlər tələbəyə siz deyirlər soy adından cənab Flankəs, xanım Flankəs, yəni müraciətlər də belədir. Və adətən olurdu ki, Amerikaya gedənlər ingiliscəki you youdu, yəni fərqi yoxdu. <coughs> Birbaşa sənlə müraciət eləyir, deyirsən ki, yəni bu nə səmimiyyət? Deyir ki, bəs a dünya belə siz belə geridə qalmısınız hələ də siz, amma <coughs> adicə dili öyrənəndə belə orda dialoqlarda, yəni öyrənsələr başqa ingilis dilindən başqa hər hansı dili Orda çox aydın yazılır. Siz nə deməkdir? Sən nə deməkdir? Yəni o nəzakət forması qalır. Bir də dediyiniz kimi insanın hardan getdiyi, yəni nə yolla getdiyi, necə getdiyi və orada nə axtardığı çox önəmlidir doğrandır. İndi keçək başqa bir məsələyə. Məsələn, siz toxundunuz Türkiyənin <coughs> Yaxın Şərqdə, Ərəb ölkələrində, Afrikada, hətta ə, Avropanın cənubunda özsə Rusiyada öz serialları ilə fətə başlayıb belə deyim. Doğrudan da məsələn İspan dilində bir də görürsən, orada yorumlar görürük. Ya da YouTube-da qarşımıza çıxa bilər fərqli-fərqli dillərdə istər möhtəşəm 100 il olsun ki, uzun El illər çarədə olsun. Bəli, onunla başladı. Tərcümələr eləyirlər, ona münasibət bildirirlər. İstəyər tarixi baxımından, istə. Amma Hətta bəzi menyenlər belə filmdə e, aktyorlar baxımından bir vurğunluq yaranır. Yəni istəmədən də, məsələn, xoşlarına gəlmir, onlar üçün yaxşı olmayıb o tarix, tutaq ki, o dövrdə Osmanlının münasibəti Avropa ilə, amma e, bir vurğunluq yaranır və istər-istəmiz şuuraltı simpatiya çökür onlara. E, Azərbaycan məsələn dediniz, Aprel döyüşlərindən sonra Ermənlər 4 film çəkib. Biz 44 günlük müharibədən sonra Yəni, e, nəsə izləri görünürmü ki, beynəxaq arenaya çıxası bir film çəkək? Məncə biraz o bizə bəlli. İş gedirmi? Çünki o birbaşa bu gün oturaq film çəkə bir aya əmələ gələn iş deyil. Yo, hərə bir kamera götürüb gedib çəkir, yaralardan falan gedirlər, məsələn şo. O çıxan, sənədli filmdir daha sənədli çox. Sənədli ol olmayandır desəm, var, amma beləm dövlət dəstəyi, özü də güclü dəstəyə. Məsələn bir 10 milyon pul qoysalar nə olar ki? 10 milyon pul qoyub dronlarla və falan. Məsələn, orada dağılmış evlər var da, o dağılmış evləri təzədən e, o vaxt Vaqi Mustafa ev deyəsən, o biz e, 92-də aldığımız yerlərdə e, dağılmış evlər vardı. Onun üstünə taxtadan uzadandan, qov üstünə nəöy töküb təzədən yandırıb o canlı yaradırlardı. Onsuz da dağılıb evlər. Orda nələrsə qurup o dron, o vaxt yox idi, vertolyot falan. Onlarla çəkib yeni bir şeylər yaratmaq olar, amma vallahi o səlahiyyətdən ihtiyarında idi. Mən bir üçtö dil qabaq daşgəndə getdim. Elə tərridən düşəndə taksi ilə getdim. A, bi nərəyə? dedim bunu hardan öyrəgmisiniz? deyir. E, Qurtlar vadisinə baxa-baxa. Elə əvvəlcə türk serialları bizdə dublyaj olunurdu. Am indi sərbəst bağırırıq. Artıq dili də təlqin edir. Rusiyada var idi se Kara Sevda. Hı -hı. Onu e, tərcümə eləmir, dublyaj eləmir, subtitr ilə yazırlar. Bu da Səni sevirəm dil altında yatibəliyi yazırsa, Hı -hı. a sən sevirəm demək bu deməkdir. Nə qədər ruslar oradan türk sözləri öyrənirəm. Bu həm mədəniyyəti gözə. Hər bir seriyada yemək var. Hər bir seriyada ağsaqqal, ağsaqqal böyük gəlin hamsı ayaq üstə durur. Hər bir seriyada yeməyi dedim. Orda həkim var, yaralanır ya hər hansısa bir formada həkim xəstəxana səhnəsini, kadranı ora qoyurlar ki dullalar dair kinolarda sağaldılar. Yəni bizim üçün əvəzsiz heç nə yoxdur. Yəni təbliğ edirlər həm də. Ona görə böyük Avropadan hətta axış var Türkiyədəki xəstəxanalara. Tarix abidələri göstərir, İstanbulun müəyyən o qədim qalalarını göstərir. E, babalardan gələn mütləq bütün hətta məhəşət seriallarında da Osman Qazi o vaxt belə eləmişdi, falan olmuşdu, nə bilim Ertuğrul belə eləmişdi, Mehmed Sultan belə eləmişdi. Yəni Burda əslində o təbliğatda gedir. Hı -hı. Amma bizdə e, Cavadxan filmini çəkiblər. E, vallahi Sabir Rəstamxanının incitməsi mən heç xoşuma gəlmədi. Təbii ki, yenə deyirəm, bir balaca bir vərəq nəsə ərizə yazmağın özü də əziyyətli idi. Əziyyət çəkilib, amma e, nə bilmən mən qanı eləmədi. Mən bu ordakı aktyorlar filan tanıya tanıya tanış mələ ola. ola e, tariximizi bilə-bilə Cavadxan oxuyan bir adam kimi zorlanda belə səbucaçıtdır. Bir az da baxaq, bir az da baxaq. Bax, bu məni e, ya belə olmalı deyil. Pafos mən baxmalıyam. Təppə pavvusu yox, orada kadrlar, falanlar, doğru olmayan çox şeylər var orada. E, belə olmamalıdı. Ona görə də deyim ki, axırıncı iki dəyərli filmimiz Fəryadla bəyən oğurlanmasıdır. Ondan bəri səhsən e, içində ayrı-ayrı kadrlar var amma bütün film kimi mən qəbul edirəm. Mən qəbul edirəm ki, kim nə deyirsə. Günəy Azərbaycandan soydaşlarımızdan orada rejissorlar çox yaxşı filmlər çəkirlər, həm də beynəlxalq arenaya çıxırlar. Yəni onlar sərhədləri aşırlar. Məsələn, sonuncu ən çox bəyənilən film Dərfi Peyğəmbərimizin sağlığından da çəkilən film. Orda əslində, indi yəni sizin kanalda sizin məlumatınız daha çox olar. Orda rejissorların bəlkə İran'da 70% Azərbaycan tüşləridir. Ssenari yazanlar aktyorlar indi adam dəqiq belə Mən mənim maliyyə məsələsinə toxunacağam. E, belə deyim də İranda belə bir böyük imkan yoxdur ki, e, kinoya məsələn dövlət o qədər pul ayırsın. Filmə baxanda da onu görmək olur ki, yəni bu heç də Hollywood filmləri kimi belə deyim çox o texnika yoxdur. Hə. O texnika yoxdur. Yəni o şeylər ancaq çəkiciliyi var və mövzu mövzunu yaşadır insana. Yəni filmin içinə sən də girirsən və ətraf mühitdən təcrid oluna bilirsən. O filmə ancaq bütün diqqətini verirsən. Bu o... nədən asılıdır? Mövzu deməli çox əhəmiyyətlidir, yoxsa Yəni birinci ssenari, ikinci e yenə hər hansı bir rol oynayır. Birinci ssenaridir mənim düşüncəmə. İkinci rejissorun gözummudur, çəkicin yana yanaşması, hardan necə başlamaq, kadrlar yorucu olmamalıdır. İranda ıı, İran filmləri mən həmişədir. Mən neçə də 2 dəfə, 3 dəfə məqalə də, də yazmışam. Hətta 90-lardakı İran filmi ıı, bütün şərqdə ən güclü filmlərdir. Çox təbii çəkirlər. Dialoq az olur, amma təbii çəkirlər. İndi Hollywood tam texnolo texnologiya ilə nələr çəlidirlər. Amma bəzən elə olur ki, mən özüm bəyənmirəm Hollywood filmlərini. Amma məsələn, biz İranla müştərək bizim iş filmimiz oldu Qız Qalası və ilk tarixi komediyamız oldu. Azərbaycanda az göstərdi. İndi hal-hazırda İranda nümayiş olunur. Çox istərdim ki, məsələn, bir də gəlsin, insanlar baxsın, görsünlər necə bir film çəkilib. Siz necə baxırsınız? Və bir aktyor kimi bu səhnənin içində olan adam kimi. Məsələn, Dəri filmini sonuncu Türkiyədə belə işıqlandırıldı, yəni kinemalarda, amma Azərbaycanda yox. Yəni ümumiyyətlə elə bir ki, sanki hər şey bir yanda. Dəli Dəli Biz filmi sərhədi. Dəri Dəri, dəri. Elə Azərbaycan türkcəsində amma başa düşdüm təşəkkür edirəm. Yəni ümumiyatla deyirəm, yəni baxmamısınız o problem deyil. Sadəcə yəni o filmlərin, güneyli soydaşlarımızın filmlərinin ə, Azərbaycan kinemalarında, kinoteatrlarında ə, göstərilməsi. Niyə göstərilmir? Yəni siz necə düşünürsüz? Göstərilməlidir, demək. Bu həm bizim aktyorların da belə deyim, bəlkə dünya görüşünü aça. Çünki rejissorlar danışanda daima puldan danışırlar tayma puldan. Siz dediniz ki, demokratiya məsəl e, İranda bəlli məsələ demokratiya ümiyyətlə yoxdur, amma sənətçi e, bir özünün kültürü var və fərdi demokratiya var. Bəli, kinolarında onlar, yəni bunu eləyən ssenaristlər və rejissorlar özləridir, yəni təqibə məruz qalırlar. Buna görə cərmələnirlər, başlarına nə oyunlar gəlir. Bəzən olur yasaq filmlər çəkirlər. Yəni dövlətə bildirməsans, tutaq ki, mən nə filmi çəkirəm, bildirmədən Yok, canım, çəkirlər. Orada senzura güclüdür. Bəli, çox güclüdürdü. Çünki Dini bilirlər, tərsinizə göz yumru razılıq verirlər. Hə, Amma məişət biraz Doğrudur. Məsələn, Azərbaycan türkçəsində film çəkmək ümumiyyətlə böyük bir əngəldir. Sarı gəlmirdə çəkdilər orada rəssalara. Yəni ə. Yəni dəəri filmi dəyilə Azərbaycan türkçəsindədir. Yəni necə düşünürsüz? Bizim əlaqələrimiz e, olmalıdırmı? Mütləq olmalıdır. Yəni mədəniyyət nazirliyi buna yəqin ki, çünki kinemaları düşündüyüm qədər onlar baxırdı. Bizdə ba, özəl sinema Problem oldu ki, deyirəm də Özbekistanda qazazından filmlər inkişaf verilib, amma bizdə müştərək klipələr çəkillər. Bizimki gedir orada tanışdıran bir konsertdə yardımçı vasitə kimi oxuyur. Onlardan kimsə gəlib burada Bakıda klip çəkilə, no. filmlər arası, belə dövlətlər arası bu mədəniyyət yarışında keçmiş əsərdə ən güclü teatr Gürcüstanda olub. Dünyada pantomima teatrı istiqamətində bəlkədə tək dükü birdir, ilk beşliyə düşər. Amma bizim xəbərimiz yoxdur ondan. Yəni elə burdan bura Gürcüstandan daha ə, sıcaq ilişkilər qura bilərik. İrandan gəlib burda müəyyən tamaşalar quranlar Mə. olub. Mənim yadıma gəlir 90-ın ortaları. Amma məsələn mən Dəri filminə baxmaq istəsəm, bunu Azərbaycan kinoteatrlarında göstərmirlər. Çox təəssüf. Yəni özüm fərdi hardansə tapmalıyam və evdə baxmalıyam. Onu soruşuram. Yəni tamaşa bu həm də bir e, belədir. Biz Hələ... eyni işdə, biz yarımız o taydadır, yarımız bu taydadır. Cənney Azərbaycan filmi yasa bəlkə də göstərməyə olub, bəlkə İran filmi olduğuna görə yaxdı tərsinə. Onun yəqin siyasi səbəbləri var, bilmirəm. Amma bir ara ə, İran filmləri həftəsi olurdu burada, bizim o tələbə vaxtımızda da olurdu, çox İran-İraq savaşı barədə çox gözəl filmlər olurdu. İstədiklərini göstərirdilər. Amma istədiyik. indi biraz azadlıq var axı, biz istədiyimizə baxaq. Hə. <laughs> <laughs> Yo, bir film var, unutmuşam. O bütün dünyada məşhur, çox sakit filmdir. Adam belə İran filmini yoxub başa. Orda bir yaşlı kişi çayın qırağı ilə gedir, böyük ehtimalla aracıdır. Orada da bir gəlin Azərbaycan mahnısı oxuyur, xalq mahnısı. Orda paltar yuyur. Rusiya kanalları tez-tez verir onu. E, adını tapsam nə baxsa tamaşaçılara deyərəm. Gəlir deyir ki, e, sən e, öz dilində oxuyursan farsça soruşur deyir ki hə də çox şirin dilim var və deyir gedir o mahniyə görə deyirlər o rejisörün başınıq oynara gəlir yəni Hı. Azərbaycan türkçəsində qadın oxuyur paltarı yuya yuya belə həm də e, rejim biraz o kino azadlığını İran kinoosu inkişaf eləyirdi 79-a qədər ondan Hı. sonra qəfil qada o ələnə var doğrudurmu qadağalar qadağalar qoyuldu nə bilim məsələn Şəhriyar serialı oldu ə e, mən axıra qədər baxdım Qayınhestən gəldim amma bəlim, bəlim. E, orada siyasi e, aşağılanma var idi Azərbaycan türkünə qarşı yes. e, bütün seriallarda yox amma e, sonlarda ona doğru görə aşağılanma aşağılanma bir e, detalları özünü bürüzə verirdi e, yenə də o siyasi şeyləri kinoya gətirməsi də doğru deyil Təbii ki təbliğat aparmaq olar öz dövlətinin ideologiyasını göstərmək olar amma kimsə aşağılama xatirində yox. Məsələn, necə düşünürsüz? Güneyli rejissorlar, bax məsələn, gəlsin burada Qarabağə aid bu son döyüşlər filmində ən azından müştərək birlikdə iş görsünlər. Çünki onlar o ənənənin ənənənəni saxlayıblar, qənu ənənəsini ki, bizdə Sovet dövründə bir başqa olub, təbii ki, olub sözsüz o siz dediniz yəni indi də oturub baxanda hətta mövzu köhnəlmiş olsa belə aktyorların oynamağı o qədər gözəldik ki, yəni, mövzu yaddan çıxır və sən o filmə baxırsan. E, necə düşünürsüz? Qarşılıqlı əməkdaşlıq olsa necə Mütləq olmalıydı. Mel Gibson Çek Xocalıdan film çəkmək istəyirdi. Ona kim man oldu? Özü yığdırda çəkəcəydi. 2 dəfə getdi, orada ərazini yoxladı. E, yanvar ayında başlamalı idi çəkməyə 2000-in 20-ci ilin, yəni müharibə ilinin əvvəlində 20-ci ildə artıq çəkişkilərə başlamalı idi. Hətta ə, biz tərəfdən də maliyyə verməyə hazır oluna və niyə qoymadılar? İndi günəy Azərbaycandan çox güclü rejissorlar gəlib burda çəkə bilər. Bu biz ə, sənət deyir ki, dəmbə burada qüsurludur, burada yox. Və əlbəttə gəlməlidirlər, bir olmalı idi əvvəllər. Heç olmasa mədəni birliyimizə Əli. şərait yaradılmalı idi. Amma yəni bunun sonra başqa şeylərə, siyasi müstəviyə qədər inkişaf edəcəyindən qorxanlar yəqin ki imkan vermirlər. Diyelim də bir dənə heykəli sahil bağında qoymağa belə bir böyük, dəhşətli bir şeyə kimi baxıb qəti narazılıq edirlərsə, imkan vermirlərsə, indi görün adi bir az sanki bizdə o əsl mədəniyyəti üzə çıxartmağa imkan vermirlər. Mən deməli 2000 bəlkə də indi istəsəz verəsi, istəsəz, yox 91-ci ildən efirlərdə, Melol bir iki il veriliş aparmışam İlyar. Mən ömrümdə bir dəfə bir şou verilişə çıxdım. O da bilmirdim şou olacaq. Əsl şouda çıxdım ora, mən gördüm artıq bir neçə il bundan öncə. Gördüm bütün qohum, əqrəbam zəhn vurdu ki, axırkı səni televizorda gördük. Yəni 91-də mən bu şou verici kimin olsa 1918-də artıq qoca vaxtımda çıxmışam. İnsanlar o qədər ancaq ona baxır. Deyirəm siz belə 2 m verliş oxvarmışsınızam hər həftə, hər az qala, nə bilim, heç birinə baxmır. Ciddi verlişlərə heç birinə baxır, ancaq ora. Yəni insanların birinci zövqünü redaktə eləmək lazımdır. Onda yenə də sənətlə, sənətlə eləmək lazımdır, yoxsa mümkün deyil. Məsələn, başqa ölkələrə gedisən, kitab növbəsində nə qədər adamlar var, adam xəcalət çəkir. Bilim Teatrlara növbələr var ki, 200 ı. metr, amma bizdə e, nə bilim Hətta konsert verəndə də həssisə bir şou müğənniyə bir müəyyən qədər məbləğ verirlər ki, yalonda sənin də adını yazaq da afişaya. Hə, bəlkə ona görə tamaşaçı. Hamsı xalq artistləri, xanəndələrdir, milli mahnılar, xalq mahnıları oxuyurlar, muğam oxuyurlar. Bir dənə o üzdə olan birini gətirib, hoppanıp düşənlərdən birinin adını yazmasan, özün lap birinci yazmasan ey tamaşaçı gəlmir sanki. Bu tamaşaçı e, belə ittihamım deyil. Sadəcə zövqü ona yönəldiblər. Yəni bir şeyə insanı öyləşən işlənib də yəqin ki illərdir bilirsiniz. Məsələn te televizoru açırıq, bizim onun mövzusunu dəyişmə ehtiyacımız yoxdur. Uzaqbaşı pulti çevirərik. Yəni kanalı dəyişərik. Onda da hamsı eynidirsə Artıq nə eləməli? Ya birinə baxmalısan, ya, ya az, baxma. xarici kanallara baxmalısan. O da daha e, qorxuducudur əslində gələcək üçün. Çox. E, yəni tamaşaçını itirir də konkret. Çünki o siz dediyiniz əylənməyi sevən ya da əyləncəyə meylli olan kütlə o, bütün dünyanın hər yerində var və bu normaldır. Amma Azərbaycan televiziyaları neçə illərdir ki, yalnız o kütləyə xitab edir və çox bayağı formadadır xitab elir. Çox təşəkkürlər. Təşəkkür edirəm Səbuhu bəy. Təşəkkür eləyirəm. Çox maraqlı sözlər söylədiyiniz üçün. Yox, xoşdur, yordumsa. xoşdur sizi dinləmək. Təşəkkür eləyirəm. Sağ olun. Minnətdaram. Sağ olun. Bu günlük bu qədər. Yenə görüşəcəyik. Sağlıqla qalın.